Deputat Zahid Orucun məlum açıqlaması son dərəcə gözlənilməz. Yəni bu qədər açıq-aşkar meydan oxumaq, bu cür açıq-aşkar insanları, tənqidçi insanları, blokçuları hədələmək, bu əlbəttə gözlənilməz və həm də rasionallıqdan uzaq bir addımdır. Çünki bilirsiniz, mən bu barədə yazı yazmışdım. Mənim şübhəm yoxdur ki, bu Zahid Orucun şəxsi fikri deyil. Zahid Orucu bizim hamımızın tənqid eləməyə kifayət qədər əsaslarımız var. Rejimin əsas sözçülərindən biridir. İlham Əliyevin o saxta reytingini güya formalaşdıran adamlardan biridir. Müəyyən bir araşdırma mərkəzinə rəhbərlik edir prezident aparatının yanında. Amma Zahid Oruc, mən belə deyək, şəxsən də tanıyıram parlamentdə təmsil olunduğum müddətdən, zorakılığa, terrora, belə çağrası stildə olan bir adam deyil mahiyyət etibarilə. O əgər belə bir açıqlama verib, bütün vasitələrlə legitim hədəf göstərib, jurnalistləri, blokçuları, onları bütün mümkün vasitələrlə zərərsizləşdirməyə çağırış edirsə, bu birbaşa prezident aparatının təlimatıdır. Mən buna şübhəm yoxdur. Və bunu eləməklə Azərbaycan hakimiyyəti növbəti dəfə özünün nə qədər dayaz olduğunu həm də ortalığa qoydu. Bilirsiniz, burada bir tərəfdən bir cinayətkar motiv var. Bunu eləyən adamlar, bunu sifariş verən adamlar cinayətkarlığa meyilli olduqlarını ortalığa qoyurlar. İnsanları tənqidi çıxışlarına görə, hətta təhqir də hesab eləsələr, müəyyən bir çıxışları, tutaq ki, hətta təhqirə görə olsa da belə, insanlara divan tutmağa çağırış eləmək, bu bir cinayətkar təfəkkürün anonsudur. Amma o biri tərəfdən həm də siyasi baxımdan böyük bir məsuliyyətsizlik və bundan sonra baş verə biləcək, ehtimal oluna biləcək bütün zorakılıqların məsuliyyətini öncədən üzərinə almaq demək. Bilirsiniz, bu adamlar ki, bütün başqa məsələlərdə belə səhv edirlər də, o Brüssel masasını aşıranda mən aylarla danışırdım ki, bu səhvdir. Brüssel masasını aşırmaq, oradakı deməli danışıqları pozmaq, o cümlədən başqa Avropa Birliyi ilə bu qarşıdurma siyasəti, bu Fransanı zorən aparıb Ermənistanın müttəfiq eləmək siyasəti, bir deyilişi deyil ki, səhvləri, Rusiyanın sözü ilə hərəkət eləmək, Rusiyanın bu işğalçı ordusunu Qarabağda hələ də saxlamaq, görün nə qədər səhvlər eləyirlər. Və bu da həmin o, həm də özlərinin səhvidir ki, bəlkə də hansısa bir qüvvə onları sövq edib o, demək, yaradanın hökmüdür bəlkə ki, onlar bunu açıq elan elədilər və bundan sonra əgər nələrsə olacaqsa, artıq sənədli, sübutlu bunun sifarişçiləri bəllidir. Azərbaycan hakimiyyəti öz tənqidçilərini, onlar bunu hətta təhqir kimi qiymətləndirsə belə, deməli bu adamları fiziki zorakılıqla təhdid edir. Açıq-aşkar. Və bunu bütün dünyada görür. Azərbaycan xalqı da görür. Ona görə də hesab edirəm ki, bu Azərbaycan hakimiyyətinin bir tərəfdən aqressiyasını nə qədər hüquqa yatmaz, ipə sapa yatmaz biri olduğunu ortaya qoyursa, o cinayətkar motivlə hərəkət elədiyinin sübutudursa, o biri tərəfdən də siyasi baxımdan naşılığının, formalaşmamasının etirafıdır ki, bunlar deməli törədəcəkləri, törətməyi düşündükləri cinayəti öncədən hələ anons edib, onun məsuliyyətini də özlərinə götürmüş olurlar. Nəyə görə bu qədər həyəcanlanıblar? Mən bundan əvvəlki suala cavab verən zaman qismən dedim onu. Əlbəttə ki, bu ilk növbədə ictimai rəy uğrunda mübarizəni itirməkləri ilə bağlıdır. Amma bir mühüm səbəb də var, onu da bura mən əlavə eləmək istəyirəm ki, nəyə görə bu dərəcədə həyəcanlanıblar. İkinci mühüm səbəb də ondan ibarətdir ki, onlar dünyadakı bu qlobal prosesi izləyirlər. Hər nə qədər Rusiya avtoritarizminə, Putin hakimiyyətinə azarkeşlik eləsələr də, açıq öz yandaş jurnalistləri, medyaları vasitəsilə Rusiyanın qələbəsini arzulasalar da, hətta ona kömək də eləsələr də, bu da ayrıca bir mövzudur ki, Rusiyanın neftinin, qazının satılmağına kömək edirlər, xarici ticarət dövriyyəsinin artmasına kömək edirlər, bütün vasitələrlə Rusiyaya kömək edirlər və ürəkləri Rusiya ilə bir döyünür. Amma anlayırlar ki, Rusiya günü-gündən çətin vəziyyətə düşür. Onun çıxılmaz vəziyyətdən çıxma şansı günü-gündən azalır. Qərb toparlanır, Avropa Birliyi, ABŞ toparlanır və bu mübarizədə günü-gündən böhrana girən avtoritar rejimlərin qalib gəlmə şansı yoxdur. Onlar onu başa düşdükcə elə bil ki, qorxuları, ehtiyatlılıqları artır və
Və qorxunun artması aqressiyanı artırır. Yaxşı, bugün ictimai rəyi uduzublar, amma ictimai rəyi Azərbaycanda hələ heç niyə yaramır. Amma sabah həmin o hökumətin arzulamadığı, xalqın isə gözlədiyi çoxdan can atdığı o qlobal dəyişikliklər baş versə, Rusiya avtoritarizmi çöksə, hərbi cəhətdən məğlub olsa və Azərbaycandakı avtoritarizmi və başqa MDB məkanındakı avtoritar rejimləri qoruyan, himayədar olmayanda dünya birliyi Azərbaycandan da demokratiyaya keçidi daha ısrarla tələb eləyəndə bu cür yerlərdə sürünən reytingdən nə edəcəklər? Siyasi baxımdan tamamilə tükəniblər. Təsəvvür eləyin. 20 ildən artıq hakimiyyətdə olan bir iqtidar, əslində Ata Əliyevi də hesablasaq 30 ildən artıq, bugün bütün sosial şəbəkə platformalarında ancaq trolların ümidinə qalıb. Bax, mən sizdən soruşuram. Siz məndən də yaxşı bilirsiniz. Mənim mütəmadi olaraq internet istifadə eləmək imkanım yoxdur, bilirsiniz. Bugün də bax, gün orta saatlarında danışıram. Hələ ola bilsin ki, axşama qədər elə şeylər baş verəcək ki, mənim müsahibəmin bəzi mövzuları köhnəlmiş olacaq, yeni şeylər çıxacaq ortalığa. Bilirsiniz internet blokadasını. Amma sözüm o deyil. Siz özünüz, əgər məni dinləyirsinizsə, deməli sosial şəbəkə istifadəçisisiniz. Və siz şahidsiniz ki, Azərbaycan hakimiyyətini muzla müdafiə eləyən o monoton göndərilmiş yazıları kopyasını çıxarıb şərh bölümünə atan trollar olmasa, bu ölkədə heç 100 nəfərdə adam yoxdur ki, ürəkdən gəlib Azərbaycan hakimiyyətini müdafiə eləsin, sosial şəbəkələrdə bunların təsirini çəksin. Məsələ burasındadır ki, hakimiyyətin bəlkə faciəsidir, millət üçün bəlkə yaxşı bir tərəfdir ki, hətta bunların hesabına böyük var dövlət toplamış. O korrupsiyoner özləri də, onlar da bu rejimi cani dildən müdafiə eləmirlər. Ola bilsin ki, mən şübhələnirəm ki, onlar da artıq düşünürlər ki, bir açılım olsaydı, bəlkə elə bir vəziyyət olsaydı ki, nəhayət bu hüququn aliyinə keçid olsaydı, bizim də canımız dincələrdi. Çünki onların da pulu var, oğurluyublar, milyonçudurlar, bəlkə milyarderdirlər, amma əmin deyirlər axı sabah da olacaq o pul. Gözlərinin qabağında keçmiş nazirlərin, oliqarxların, milyarderlərin taleyi var axı gözlərinin qarşısında. Kim axıra qədər yiyə bilir ki? Hamısını əlindən tutub alırlar. Hamısının deməli var dövləti müəyyən bir müddətdən sonra əl dəyişdirir. Ona görə də Azərbaycan hakimiyyəti heç kimdən inciməsin, küsməsin, özü elə bir şərait yaradıb ki, xalqın mütləq əksəriyyəti soyulduğuna görə, müflis edildiyinə görə, işsiz olduğuna görə, uşaq pulu ala bilmədiyinə görə, dolana bilmədiyinə görə narazıdır. Amma xalqın o az bir hissəsi ki, var ki, o korrupsiya pullarından onlara pay düşür, onlar yaxşı yaşayırlar, demək olar ki, hər şeyləri var, amma onların da əlində olanların heç biri daimi deyil, onlar da onun qorxusu ilə yaşayırlar ki, sabah yuxudan duranda, İndi mənim bugün, mənimki saydığım yenə də mənim olacaqmı, yoxsa əlimdən alacaqlar? Ona görə də nəticə itibarilə Azərbaycan hakimiyyəti siyasi baxımdan tam müflisdir. Azərbaycan hakimiyyəti siyasi mahiyyətini itirib. O sadəcə zorakılıq üzərində bərqərar olmuş hakimiyyətdir. Sabahları baxın, bu hakimiyyətin o zorakılıq komponentini bunun əlindən alın. Hansı o qlobal proseslərin nəticəsində Daxili İşlər Nazirliyinə deyilsin, inandırılsın ki, sən siyasi prosesə qoşulmursan. Sənin işin nədir? Cinayətkarlıqla məşğul olmaq. Get cinayətkarlığın qarşısını almaqla məşğul ol. Cinayətkarları təqib elə. Siyasətə qarışmayacaqsan. Bir neçə ay Azərbaycan polisi Azərbaycan siyasətində hegemonluq eləməsin. Siyasi proseslər qalsın iqtidardakı siyasi qüvvə ilə. Bu neçə illər ərzində olmazın məşəqqətlərinə məruz qalmış və zəiflədilmiş müxalifətin arasında. Onda görəcəksiniz ki, siyasi qüvvə kimi Azərbaycan hakimiyyəti bir heçdir. Bu qədər bu apardıqları təbliğatlar heç bir şey yaramayın. Yeri gəlmişəm, hakimiyyəti panikaya salan, qorxuya salan həm də odur ki, artıq onlara belə deyək, əlavə nəfəs qazandıracaq heç nə qalmayın. Baxın, İndi bu uzun müddət ki, hakimiyyətdə qalıblar, əlbəttə ki, burada birinci faktor zorakılıq olub, seçkiləri saxtalaşdırmaq olub, əzmək olub, represiyalar olub. Amma başqa bir faktordan da istifadə ediblər, yardımcı faktor olaraq. Nədir bu? Zaman-zaman xalqı aldadıblar, manipulyasiya ediblər. Lap təzə vaxtlarda neft pulları ilə aldadırdılar insanları. Deyirdilər ki, neft pulları gələcək, sizə də çatacaq, hamı yaxşı yaşayacaq, neft pulları ilə güya Qarabağ problemini həll edəcək yadınızdadır. Kimin yaşı çatırsa onlar xatırlayacaqlar. Daha əvvəl belə aldadırdılar. Sonra dedilər ki,
İlham Əliyev gəncdir, təzə başlayanda gəncdir də. Gəncdir, ingilis dilini bilir, islahat olacaq, biraz da gözləyin. İslahat söhbəti ilə bir müddətdə xalqı aldatdılar. Sonra dedilər ki, yox, indi alınmır. Ətrafında hamısı köhnədən qalma atasının komandasıdır. Qoy bunlar dəyişsin, bu nazirlər getsin, bu prezident aparatının başçısı getsin, bu spiker getsin, təzə gələn komanda görün nə edəcək. İslahatçılar gələcəklər, onlar islahat aparacaqlar. O da oldu. Hamı dəyişdi. Bütün nazirliklər dəyişdi. Bir neçə dəfə dəyişdilər. Amma heç nə dəyişmədi. Çünki İlham Əliyev dəyişməyib axı. Deməli, bu yalanlar da keçdi, qurtardı. Sonra dedilər ki, yaxşı, yaxşı beynəlxalq şərtlər yaranıb, Qarabağ problemini həll eləyirik və ondan sonra ölkə dəyişəcək. Qarabağ problemi əsasən erməni separatçılar hissəsi həll olundu. Tam həll olundu deyə bilmirəm, çünki ruslar hələ oradadır. Amma nə dəyişdi? Repressiya daha da artdı, korrupsiya daha da artdı. Bu tezisdə getdi. Bu da alınmadı. İndi artıq Azərbaycan hakimiyyətinin xalqa verəcəyi vəd qalmayıb. Bütün tezislər, indi mən hamısını sadalamadım da, çox uzun çəkməsin bizim cavabımız. Deməli, bütün bu 30 ildə nə qədər tezis var idisə, hamısından istifadə olunub. Hər dəfə xalqı nə ilə aldatmaq olarsa, onların hamısından istifadə olunub. İndi Azərbaycan xalqı çox təcrübələşib. İndi artıq Azərbaycan xalqını aldatmağa hökumətin bir tezisi qalmayıb. Ona görə də Azərbaycan hakimiyyəti xalqın qarşısına çılpaq, zorakı, zorba qüvvə kimi çıxır. Və o biri tərəfdən də baxır, görür ki, ictimai dəstək yox da səviyyəsindədir, beynəlxalq şərtlər də dəyişir və o dəyişiklik gəlib bu coğrafiyaya çatanda 80-90% xalqla, hansı ki narazıdır o xalq, üz-üzə qalacaq və bu mübarizədə qalib gəlmə şansı olmayacaq. Ona görə də nə edirlər? Bildikləri tək yola başvururlar. Hədələmək, təhdid eləmək, həbs eləmək, şərləmək və o cümlədən sizin dediyiniz kimi Avropada yaşayan blokçuları, demək ki, jurnalistləri bütün vasitələrlə legitim hədəf elan eləyib məhv eləmək. Baxın, hərbi terminologiyadan istifadə edirlər. Legitim hədəfmiş. Kim? Jurnalist, blokçu. Və o bütün vasitələrlə zərərsizləşdirilməliymiş. Yəni, hərbi obyekt kimi baxırlar. Artıq görünür bu Qarabağ müharibəsi bir çox adamların başını xarab eləyib. Və onlar artıq siyasi abonentlərə də legitim hədəf kimi baxırlar. Onları tənqid eləyən insanlara da legitim hədəf kimi baxırlar və hərbi terminologiya ilə onların zərərsizləşdirilməsindən danışırlar. Və bu qədər açıq bir aqressiya sıçradırlar cəmiyyətə. Azərbaycan cəmiyyətinin cavabı nə olmalıdır? Azərbaycan cəmiyyəti bu prosesə müşahidəçi kimi yanaşmalı deyil. Əziz həmvətənlər, fərqində olmalısınız. Bugün gedən bu dava sadəcə azad media, İctimai siyasi fəallarla, müxalifətlə, rejimin arasındakı mübarizə deyil. Əgər belə kim başa düşürsə, inciməsin, deməli məsələnin tam mahiyyətini hələ də başa düşə bilmir. Bu dava Azərbaycan cəmiyyətini tam susturmaq, Azərbaycan cəmiyyətini tam Şimali Koreyalaşdırmaq uğrunda aparılan davadır. Bu jurnalistlər olmayandan sonra, bu siyasətçilər, ictimai fəallar olmayandan sonra siz məsələn, bax, bizi bu saat eşidən insanlar, gələcəkdə bu videoya, bu müsahibəyə baxacaq insanlar, sizin bir dərdiniz olanda onu harada kimə deyəcəksiniz? Harada ifadə edəcəksiniz öz narazılığınızı? Əgər sizi eşidən olmayacaqsa, sizin dərdinizdən yazan jurnalist, sizin problemlərinizdən bəhs edən siyasətçi, sizin problemlərinizi həll etməyə kömək edən ekspert, hüquqşünas olmayacaqsa, sizin gününüz, Türkmenistan, Şimali Koreya əhalisinin günündən çox mu fərqlənəcək? O zaman siz dərdinizi kimə deyəcəksiniz? Kimə kimdən şikayət edəcəksiniz? Siz harada doğru sözü eşidəcəksiniz? Siz harada cəsur sözü eşidəcəksiniz? Ona görə də bilmək lazımdır ki, bu gün biz xalq olaraq bu jurnalistlərə divan tutulmasına göz yumsaq, bizə nə deyib? Mənim onsuz da çörəyim başqa bir şeydən çıxır. Onların mənə nə faydası vardır ki, olmaz proqram baxmaram. Onsuz da mən yaşayaram kimi primitiv düşüncəyə hansımızsa qapılsaq, deməli özümüzün o qara, qaramat gələcəyimizə öz tövbəmizi vermiş oluruq. Çünki bu mübarizə ölkənin gələcəyi uğrunda mübarizədir. Ölkə tam qapanacaq mı? Yoxsa yox. Azərbaycan hakimiyyəti ölkəni tam qapatmaq istəyir. Açıq-aşkar dünya birliyinə mesaj verirlər ki, bizimlə demokratiya söhbəti eləmir. Bu xalq bizimdir, bizim təbəmizdir. Özümüz bilərik, istəyərik, həbs edərik.
işkəncə verərik, işkəncə ilə öldürərik, şərliyərik, ac qoyarıq, sənə nə? Bu xalq bizim təbəmizdir. Bunun mesajını verirlər. Bunun davasını aparırlar dünya ilə. Və bizə də bu cür, baxın, həmin o Ələsgər Məmmədli kimi nümunəvi hüquqşünas ziyalını, o jurnalist qızlarımızı, o vicdanlı dürüst ictimai xadimləri şərliyib həbs eləməklə bizə də cəmiyyət olaraq deyirlər ki, görürsünüz, sizi bir heç sayırıq. Biz istədiyimizi eləyə bilərik sizinlə. Susun, tabi olun, mübarizə aparmayın, kıpırdanmayın. Eynən oğrunun girdiyi mənzildəki insanlara verdiyi komanda kimi bizə bu mesajları verirlər. Ona görə də hələ də danışa biliriksə, hələ də bu ölkədə bu millətin nümayəndələrin arasından danışanlar varsa, müqavimət tükənməyib. Siz bu demokratik qüvvələrin ətrafında birləşin, səsinizi qaldırın. Başqa bir şey eləmək imkanınız yoxdur. Heç olmasa sosial şəbəkələr üzərindən öz etirazınızı bildirin. Mübarizə üçün həmişə imkan var. Baxın, vurdular Rusiyada o Rusiya avtoritarizmi müxalifət lideri Aleksey Navalni öldürdü. Məhv elədilər onu faktikin. Və Rusiyada necə bir represiv şərait olduğunu, müharibədən də su istifadə edilərək, vintlərin necə sıxıldığını bilirsiniz. Amma bütün o qadağalara rəğmən 16 min nəfərdən artıq insan, artıq bu kameralarla dəqiqləşdirilib, Navalni ilə vidalaşma mərasiminə gəldi. Və orada Putin əleyhinə çox sərt şuarlar səsləndirdi. Navalninin ölümünü bağışlamayacaqlarına and içdilər. 16 min nəfər Moskvada gəlib rejimə meydan oxudu. Hansı şəraitdə? İstədiyi adamı istədiyi adla həbs edirlər. O cümlədən həmin dəfn mərasiminə görə 113 nəfər həbs olundu. Amma o şəraitdə də insanlar mövqə qoya bildilər ortalığa. Ona görə də biz də düşünməliyik xalq olaraq. Bu represiyalar bizim sabahımız uğrunda gedən mübarizənin nəticəsidir. Bir qrup insan Azərbaycan xalqının təbə kimi, qul kimi əzilməsinə etiraz edir. Biz də Avropa xalqları kimi müasir cəmiyyətlərdə, hüquqi dövlətdə yaşamağa haqq edirik deyir. Bizim də azad söz haqqımız var, seçim haqqımız var. Bizim də qürurumuza, ləyaqətimizə hörmət olunmalıdır deyir. Başqa bir dəstə əlində olan zor və zorbalıqla həmin o insanları məhv edir. Hüquqlarını əlindən alır, həbs elətdirir, işkəncə verdirir, azadlıqdan məhrum edir. Bəs biz toplum olaraq bütün bunlara bicanə mi qalmalıyıq? Ona görə də əziz həmvətənlər, bircə bicanə qalmayın. Bicanə olmasanız, mən əminəm ki, siz bir yolunu tapacaqsınız. Bu yol barədə hər gün danışılır, yolunu tapacaqsınız və Azərbaycanda şərin, şər qüvvələrin tam hakim olmasına imkan verməyəcəksiniz.